Bəli, az öncə də qeyd etdiyimiz kimi elə son günlər koronavirusun yeni ştamına yoluxanların sayında xeyli sayda artım var və elə bu hər birimizin narahat edir təbii ki. Bununla bağlı Səhiyyə Nazirliyinin həkim eksperti Zakir Quliyev qonağımızdır və onunla birlikdə danışacaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz, Zakir Bey. Ümumiyyətlə, koronavirusun son ştamı, bax bu omikron ştamı, onunla bağlı müxtəlif fikirlər var idi. Əlbəttə, ümumilikdə qənaət ondan ibarətdir ki, əlbəttə, əvvəlki ştamlara nisbətən omikron daha, belə deyək, az orqanizmə ziyan vura bilir. Amma yoluxma dərəcəsi, sürəti daha genişdir. Ümumiyyətlə, omikronla mübarizə bizdə necə gedir və ümumiyyətlə, bu ştamın təhlükəlilik dərəcəsi barəsində danışarız. Bildiyiniz kimi, yəni COVID-19, yəni klasik COVID-19 arzı 2-dən çoxdur ki, dünyada tüğən yaməyə davam edir və virus, koronavirus ümumiyyətlə mutasiyaya uğrayan virusdur. Yəni ciddi şəkildə mutasiyaya uğrayan virusdur. Yəni mutasiyada onun həyatda qalması üçün bir çabasıdır, bir mücadiləsidir və bir virus mutasiyaya uğradıqca bir xüsusiyyətini itirərkən bir xüsusiyyət qazanır. Biz bu dönemde de bunu elmi araştırmamız gösterdi ki, koronavirüs mutasiya uğradıqca öldürücülük kabiliyetini itirir, yoluxdurucu kabiliyetini ise artır. Yani normalde klasik COVID dediğimiz COVID-19 bir ortamda 10 nefer varsa onun biri pozitiftirse, yani diğer 3-4 neferde maksimum biz görürdük COVID-19'u. Ama onun birçok mutasiya ştamları olan Delta, Omikron'da ise biz gördük ki bunun daha çok yoluxdurucu kabiliyeti var. Yəni, bir ortamda olan 10 nəfər varsa, birində pozitiv isə, haradasa, onunla da biz artıq pozitivi görməyə başlayıq. Biz bunu respirator qripə bənzədə bilərik mi, haradasa? Yəni, zaten böyük ehtimal da artıq pandemiyadan qalxacaq. Yəni, koronavirus isə həyatdan qalxmayacaq. Koronavirus insanoğlu yaşadığı müddətcə də var olacaq. Sadəcə o, normal qripə bir infeksiyayla heç bir fərq yox. Bəli, normal bir şey hal alacaq bizim həyatımızda. Yəni, indi də vakaların da artışı tamamən gözlənilən bir şey idi. Yəni, bu vaqətdə biraz daha artım göstərə bilər. Bu, tamamən normal bir şeydir. Amma biz bunu vurgulayaq ki, omikronun ən son görüldüyü ölkələrdən biri bizik. Yəni, burada da böyük bir, yəni, belə baxdığımızda burada bir taktiki doğruluq var. Nədir bu? Bildiyimiz kimi, digər ölkələrə çıxarkən, digər bəzi ölkələr bizdən PCR analizi istəmirdi. Sənə qonşu Türkiyə ölkə. Biz ora getdiyimizdə hər hansı PCR analizi bizdən istənilmirdi. Amma oradan bizə gəldiyimizdə mütləq şəkildə bizim istədiyimiz PCR analizini istəyirdik. Yəni, burada bəzi narahatçılar səbəbi olur, niyə belədir? Yəni, məqsəd də buydu zaten. Ölkəyə girə biləcək digər ştamların qarşısını almaq idi. Ona görə də qonşu ölkələrdən Türkiyədə, Rusiyada rəqəmlər minlərin üzərində olarkən, omikron ştamı minlərin üzərində olarkən, Azərbaycanda bir dənə olsun omikron ştamını aşkarlanmamışdı. Amma bu günlərdə artıq onun da Azərbaycan tam bir təcrid olmuş ölkə olmadığına görə, bir gün mütləq Azərbaycanda omikron ştamını biz aşkarlayacaqdıq. O da oldu. Rəqəmlər bəli, artışa davam edir. Amma biz baxsaq, statistik göstəricilərə baxsaq, xəstəxanaya yatan xəstə sayıları demək olar ki, eyni vəziyyətdə qalır. Yəni, hər hansı bir artış yoxdur. Yəni, 300 vakaykən də yatan xəstə sayı eyni idi. İndi rəqəmlər 2000-lərin üzərindədir. Yenə də yatan xəstə sayı eynidir. Amma son günlər test sayı artıb xeyli sayda. Yəni, bir günə, məsələn, 12 minə yaxın test götürülüb. Yəni, hər nə qədər desək ki, fəsadları azdır, yəni ölüm təhlükəsi o qədər də deyil, amma buna baxmayaraq rəqəmlər yüksəkdir. Test verənlərin sayı çox alır. Yəni, burada da bu var ki, test, misal üçün biz dekabr aylarını xatırlarsanız, dekabr ayında ciddi şəkildə bir virusal xəstəliklərin sayı artdı. Bəlkə onların çoxu COVID idi, onu biz deyə bilməzdik, amma insanlarda bu var idi. İnsanlar sanki artıq koronavirusa öyrəşdilər, alışdılar və bunların bir çoxu da zaten şeydir, vaksinli insanlar idi. Yəni, vaksinli olanlar insanlar arasında demək olar ki, koronavirus çox-çox yüngül keçir. Yəni, demək ki, heç bir simptom vermir. Hətta bizim gördüyümüz son vaxtlarda 90 yaşında, 105 yaşında xəstələrimiz var. Sinovac, misal üçün, və yaxud da Pfizer vaksini vurdurub var. O qədər simptomsuz keçir ki, yəni, və hətta bir mənə bunu dedi, koronavirus dedikləri bu idi, mən bunun üçün bir kivdi qoruyurdum özümü. Yəni, deyirdim, siz o deyil, onu qoruyan vaksin. Yəni, biz bunu sonun başlanğıcı, artıq pandemiyanın sonun başlanğıcı adlandıra bilək. Böyük ötəmə, pandemiyanın bu ilin sonuna doğru pandemiyanın bitməsini düşünürük, arzu edirik. Söhbətlərimizi davam etdirək. Səhiyyə Nazirliyinin həkim eksperti Zakir Quliyevdə. Zakir bəy, ümumiyyətlə, omikronun əsas simptomları nələrdir? Bax, bugün adi yayılan qriplərdən fərqini bilmək üçün hansı simptomlara diqqət etməliyik? Omikron da digər koronavirus infeksiyaları kimi üst tənəfüs yolu infeksiyasıdır, virusudur.
Bunun da simptomları diğer teneffüs yolu infeksiyalarından demek var ki eynidir. Yani gripte biz hansı simptomları görürdükse koronavirüs simptomu işte omikronda da eyni simptomları görürdük biz. Mesela yani o tat bilme, iyi bilme tat mesela. Tat bilme, iyi bilme. Klasik COVID'e göre biraz daha az aşağıladık omikronda. Hı hı. Daha çok boğaz ağrısı, burun akması simptomlar biraz daha ön plandadır. Hastaların kızdırma misal için olur ama kızdırma klasik COVID'deki kimi inatçı kızdırma değil. Maksimum 3-4 gün seçen bir kızdırma görürüz biz burada. Diğer simptomlar ne olabilir? Mesela klasik COVID'de karın ağrısı, mide bağırsak problemler ön plandayken biz omikronda bu simptomları demek olarak ki görmedik. Hı hı. Ama bu da dediğim gibi neden kaynaklıdır? Omikronun, koronavirüsün klasik varyantına göre omikronun bir hususiyetini bitirmesi. Nedir bu hususiyeti? Gücünü. Hı hı. Yani klasik... Adileşir. Evet, klasik COVID-19 ciddi bir, hakikaten de gücü bir virüs olduğuna göre mide bağırsak sisteminden tutmuş beden her bir sistemine tesir edirdi. Hı hı. Ama omikron biraz daha zayıf edilmiş. Onun ne bir ki koronavirüsün ağırlı oğluydu. Sakit uşağıydı evin, sakit uşağıydı. O ise biraz daha... O bir iştamlar dəcəli. O dəcəliydi. Yaxşı bəy, Sakir bəy, bu ağırlı uşağın yeniden dəcəlləşməsi ihtimalı var mı? Yəni mutasiya uğrayıb daha bir sert bir iştama dönə bilər mi? Yani söhbətimizin başına dedik, bir virüs mutasiya uğrayarken bir xüsusiyyətini itirir, bir xüsusiyyətini kazanır. Yani itirdiği xüsusiyyət çox vaxtı onun öldürücülüğü gücü olur. Yani grip virusundan göstersek, dünya boyu, tarih boyu baktığımızda İspanya gripi, yani bunların necə ciddi bir fəsadlar verdiğini biz bilirik. Öz dövründə bəli. Onlar mutasiya uğrayaraq artık gücünü tamamen itirdi, ama yoluxdurucu ise arttı. Burada da, koronavirusta da biz onu gördük. Her bir ştamda, getdikcə her bir mutasiya uğradı Delta'da, bundan önce dünyanın en korkuya savan ştamı Delta idi bildiğiniz gibi. Delta ştamı biraz daha öldürücüydü. Ama yoluxucu gücüydü. Ama omikron Delta'ya göre daha yoluxucudu ama daha az öldürücüdür. Yəqin ki bundan sonra nəsi mutasiya olsa daha da zəif olacaq. Olarsa böyle ihtimal daha zəif olacaq. Yani bizim bu elmi araştırmalar onu göstərdi ki bu daha da zəif olacaq. İnşallah dediğimiz kimi her şey fikirləşdiyimiz kimi var. Bu il biter artık bu pandemiya ve virusda sağolaşarak.